Salam əziz Legend Games izləyiciləri. Bugün sizə Metal Gear Solid 5 The Phantom Pain oyununun türkçə yarma qurulumunu göstərəcəm. Türkçə yarma qurulumu sadəcə olaraq korsan versiyalara aiddir, daha sürümlərə aiddir, belə də deyə bilərəm. Quruluma başlayaq. İlk növbədə oyun C-yə qurulmalıdır, yəni C diski. Oyunu C diskinə qurun. Program Files, Metal Gear Solid The Phantom Pain. Next, next. Burada xarakterdir. Yəni bu nöqtələrə götürürük buradan. Baxın. Nöqtələr getdi. Next. İkonla ekrana gəlib düşsün. Yəni masa üstündə görünsün. İnstal edirəm. Qurulum başladı. Qurulum bitdi. Gördüyünüz kimi. Və ekrana ikon belə ağ bir şəkildə düşdü. Fərqi yoxdur, bu ileriki zamanı düzələcək. İndi isə oyunumuza update əlavə edirik. Update'imiz isə 1.15 update'dir. Update'imizi masa üstünə atıram. Həmən WinRAR'dan çıxardım. Və update-imizi qururam. Setup. Və D-yə qurdu. Yox, bizə D-yə qurmasın. Qurması gərəkən yer isə C Program Files Metal Gear Solid The Phantom Pain. OK. Və install edirəm. Qurulum davam edir. Qısa bir gözləmə. Qurulum bitdi. Update-in qurulumu bitdi. Finish. Və Codex Crack kopyalayıram. Dosya konumunu burdan açamıram. Gördüyünüz kimi ikon düşmədiyi üçün bağlıdır. Bilgisayar C, Program Files 86, Metal Gear Solid The Phantom Pain və hədəfdəki dosyaları dəyişdirirəm. Davam və işarələdim, bu qədər. Bu ikonu da silim, ehtiyac yoxdur. İndi isə türkçə yarmanı quracam oyuna və buradan bu qismini açdım, baxın. Oyun Steam, Steam Apps, Common və s. Yəni oyun Steam klasöründə olmalıdır. İndi mən faylımızı Steam-ə daşıyacam. İndi baxın qaydasına. Qismdən oyunumuzu cut, kəsəcəm yanı və Steam, Steam Apps, Common və bu qismə kopyalayacam. İçindəki faylı silirəm. Hal-hazırda bu türkçə yarmanı qurulumuna düşdü. Baxın, yapışdırdım və Metal Gear'ın faylları Steam-ə yerləşdi. İndi bir daha quracam. Baxın. Yenə xəta verirmi? Baxırıq. MCS, TP, OK. Burada bir xəta oldu. Fayl adını dəyişirim. Dəyişirik. Bu formaya salacağım. Bir saniyə. Bu qismi silirəm. Və belə yazıram. Bir daha yoxlayam indi. Və gördüyünüz kimi qurulum başladı. Və birinci qism bitdi. İkinci qism açıram.
Ve gördüğünüz gibi 7. dosyamız, yani faylımız da quruldu ve bitti. Bağlayabilirik. Ve oyunumuzu artık taşımak olar. Bu kısımda qurulum bitdikdən sonra mən oyunumuzun faylını buradan cut edirəm. Masaüstü ikonunu isə siz nə istəsəniz yaza bilərsiniz. Metal Gear. Metal Gear Solid. Belə də yaxşıdır. Türkçə yamanı qura bilməyənlər, hər hansısa bir problem yaşayanlar Facebook adresimdən, Instagram adresimdən mənə yaza bilərlər. Qurulumda sizlərə kömək göstərirəm. Bu videodan bu qədər. Kanalıma abunə olmağı, yorumları, yorum yazmağı, videoları bəyənməyi unutmayın. Özünüzə yaxşı baxın. Sağ olun.